Son dəqiqə, Kamil Zeynallıdan şok açıqlama. Xəbərə başlamazdan əvvəl videonu like etməyi unutmayın. İndi isə keçək xəbərə. Kamil Zeynallı bunu deyib. Mənə deyirlər ki, özünü kameraya çəkib reklam edirsən. Eybi yox, siz də gəlin özünüzü mənim kimi reklam edin. Bu sözləri idmançı Kamil Zeynallı onu tənqid edənlər haqqında deyib. O bunları əlavə edib. Həyatda elə yaxşılıqlar var ki, onu mütləq göstərmək lazımdır ki, başqaları da görüb həvəsə gəlsin, deyə o bildirib. Qeyd edək ki, idmançı Kamil Zeynallı bir neçə gündür ki, ehtiyacı olan insanlara maddi yardım edir. Bunu sosial şəbəkədə paylaşan Zeynallı bir çoxları bu hərəkətinə görə onu özünü reklam etməkdə ittiham ediblər. Amma onu da qeyd edək ki, Kamil Zeynallı yüzlərlə ailəyə təmənnasız olaraq ərzaq və mebel təminatı ilə təmin edib. Fikirlərinizi kommentlərdə bildirin, videonu like edin və ən son xəbərlər üçün Milli Xəbər kanalına abunə olun. Milli Xəbər az xəbəri istinadən təqdim etdi.